Hər vaxtınız xeyir. Real intervyu efirdədir. Aprelin 14-dən Ramazan ayı başlayır. Ötən il olduğu kimi bu il də müqəddəs aya dünyada hələ də səngimiyən virus təhlükəsi şəraitində daxil oluruq. Yoluxmaların artma təhlükəsi olduğundan xüsusi karantin rejimi dövründə adətlərimizə söykənən kütləvi dini mərasimlərin keçirilməsi hələ ki tövsiyə edilmir. Bəs mərasimlər hansı formada keçiriləcək? Oruç tutan şəxslərin vaksin vurdurulması Orucu batil edə bilərmi? Bütün bu kimi sualların cavabını studiyamızın qonağı ilahiyatçı Hacı Şahin Həsənli ilə birlikdə aydınlıq gətirməyə çalışacağıq. Xoş gördük Hacı. Çox sağ olun, təşəkkür edirəm. Elə ilk sualım bundan ibarət olacaq. Ümumiyyətlə Ramazan ayının başlamasına bir neçə gün qalıb. Bilirik ki, pandemiya dövrünü yaşadığımızda hazırda kütləvi tədbirlərin keçirilməsi ümumiyyətlə yasaklanıbdı. Yəni icazə verilmir. Hansı formada keçiriləcək bayram? Ramazan ayı boyunca məscidlərdə canlı xütbələr olacaq. Canlı yayın vasitəsi ilə sosial şəbəkələr üzərindən insanlar bu xütbələri ə, icra edə biləcəklər. Dini ayinlər də qədir gecəsinin dini ayinləri keçən il olduğu kimi ə, yenə də yayın vasitəsi ilə icra olunacaq insanlar evlərdən bu ayinlərə qoşula bilər, duaları evlərində də oxuya bilər və din xadimləri də hər gün e, məscidlərdə e, bu mövzularda danışacaq və e, duaları da istiqamətləndirəcək. Yəni hansı şəkildə dualar oxunmalıdır, bütün bu məsələlərla bağlı maarifləndirmə işləri məscidlərdə aparılacaq. Ona görə də məscidlərin fəaliyyəti müvəqqəti olaraq dayandığına görə onsuz da hal-hazırda məscidlərdə dini ayinlərin icra olunması mümkün deyil. E, pandemiya dövründə ilə bayramdan öncə məscidlərin hansısa qaydalarla ə, açılması məsələsi, ibadəti açılması məsələsi müzakirə olunurdu. Bu məsələ həmişə Qafqaz müsəlmanları idarəsində gündəmində idi. Müvafiq qurumlar da bunu müzakirə edir. Biz də öz təkliflərimizi verirdi. Amma ə, yoluxma sayının artdığına görə hal-hazırda mümkün görünmür bu bu məsələ. Ə, hər bir halda insanlar keçən il olduğu kimi mən düşünürəm ki, anlaşılıb bu məsələlər qarşılanmalıdır və çalışmalıyıq ki, Ramazan ayı boyunca ayinlər icra edərkən ə, xüsusi karantină rejimin qaydalarına riayət edək. Yəni onlayn şəkildə onlayn şəkildə kesin... məscidlərdən insanlar canlı yayın vasitəsilə evlərindən bütün bu duaları, ibadətləri izləyə biləcək. Tək izləmə yox, həm də onlara qoşulmaq imkanları da olacaq. Hətta biz bilirik ki, keçən il də bu yoluxmanın qarşısını almaq məqsədi ilə qapanmalar oldu və nəticədə bu geniş kütləvi tədbirlər keçirilmədi. Bunun effektiv nəticələri bu il də ola bilərmi? Hı. Yəni Əvvəllər mən deyim bir inanclı insan kimi, bir vətəndaş kimi hamının narahatlığını başa düşürəm. İnsanlar təbii ki, normal həyata qayıtmaq istəyir, məscidlərdə də dini ayinləri icra etmək istəyir, həmişə kimi kütləvi şəkildə. Amma mən bir daha da çətin də olsa insanları səbrə dəvət edirəm ki, bu məsələ ilə bağlı ümid eləyirik ki, bu pandemiyə şəraitində qeyd etdiyimiz son Ramazan ayı olar və vaksinasiya prosesi də ölkədə aparılır. Dünyada da ümumiyyətlə bu proses aparılır və ümid verici proqnozlar da var bu il ilə bağlı. Hər bir halda sonuncu Ramazan ayı kimi ümid edirik ki, bunu qəbul edə bilərik və çalışar çalışaq ki, bu şəkildə, yəni qeyd olunan şəkildə bu qeyd olunsun. Bəlkə keçən ildə qapanmalar olurdu. Keçən ildə elə bütün bu dini ayinlər dediyimiz şəkildə icra olunurdu. Yəni məscidlərdən din xadimləri bu ayinləri icra edirdi. İnsanlar da evlərindən çox böyük bir baxış sayıdı olurdu. İnsanlar evlərindən qoşulurdu, o dualara, o ayinləri icra edirdilər və hər bir halda bu gün bəşəriyyət insanlıq başqa bir yol kəşf etməyib. Xəstəliyə virusa yoluxmanın sayının artmasını qarşısında olan yeganə amil təmasları azaltmaqdır. Bu qədim dövrlərdən epidemiyalara qarşı mübarizədə bu ən effektiv metod olub. Bu gün də belədir, başqa bir yol yoxdur. Eyni zamanda da bu ə, virustan tam qurtulmanın da yeganə yolu vaksinasiyadır. Başqa bir yəni ə, yol kəşf olmayıb. Ona görə də bu iki məsələyə xüsusi önəm verməyimiz lazımdır və inanclı vətəndaşlar bu məsələdə hamidan öndə olmalıdır. Çünki ə, Allahın buyurduğu kimi can Allahın insana əmanətidir və Quranda da buyurulur ki, öz əlinizlə özünüzü təhlükəyə atmayın. Yəni insan özünü və digər lərinin təhlükəyə ata bilməməsi. Və insan hər hansı addım atdıqda özünə və yaxınlarına təhlükə yaradırsa, din bunu bizə qadağan edir. Ramazan ayının orucu vacibdir, bəli, orucun orucu qaydasında insanlar tuta bilər, amma bu kütləvi iftar mərasimlərində iştirak etmək vacib deyil. Yəni bu dini bir vacib qayda deyil. Əlbəttə bəyan edilən bir əməldir. Başqa vaxtlarda pandemiyadan öncə insanlar bir araya gəlir, toplaşır və müəyyən bir təmasdan biz öv qallılar insanlar bir-birinə təmasda olmaq ictimai münasibətləri gücləndirib ayinlər. Amma bəzən ekstremal situasiyalar olur ki, biz o situasiyaya uyğun addım atmalıyıq. Dinimizin də gözəlliyi bundadır ki, dinimiz elmə söykənir, sağlam məntiqə əsaslanır. Ona görə də əgər sağlam məntiq bizə deyirsə ki, biz kütləvi şəkildə qapalı mühitdə xüsusilə toplaşırıqsa, bu yoluxmanı artırır. Bu bizim dinimiz də bizdən tələb edir ki, bu addımlardan çəkinməliyik. Ümumiyyətlə bu pandemiya ilə bağlı olaraq ə digər ölkələrdə vəziyyət necədir? Məsələn, çünki mən İranı, Türkiyəni və Ərəb ölkələrini nəzərdə tuturam. Bilirsiniz, mütəmadi olaraq bütün ölkələrdə situasiya eynidir. Qapanmalar götürülür, müəyyən bir karantin rejimində yumşalmalar olur, yenə yoluxma sayı artır, yenidən qapanmaya gedilir və məsələn böyük ziyarətgahlar yəni. bağlanır və açılır. Məsələn, pandemiya dövründə fərqli qərarlar verilir. Bir müddət bağlanır, sonra insanlar yoluxma sayı normallaşır yenidən axın edirlər, yenidən artırır və belə və hal-hazırda Türkiyədə də Ramazan ayından öncə ə, bu müəyyən bir məhdudlaşdırıcı tədbirlər görülür. İnsanlara müraciət olunur ki, iftar mərasimləri qeyd olunmasın, çünki Türkiyədə də bunun ənənəsi var. Mən dünən mətbuatda gördüm, İran'da 10 günlüyi qapanma olacaq, məhdudlaşdırma olacaq Ramazan ayının ilk günlərində, çünki orada da yoluxma sayı kəskin artır. Yəni bütün ölkələrdə ə, eyni addımlar atılır ə, və məsələn Səudiyyə Ərəbistanı sanda keçən il məlum olduğu kimi həcc ziyarəti təxirə salındı. Bu il indi vaksinasiya başlandıqdan sonra müəyyən bir şərtlərlə məhdudlaşdırıcı addımlarla az sayda insanın iştirak ola bilə biləsin nəzərə tutulur. Yəni bu və belədir, vəziyyət bütün ölkələrdə eynidir və xüsusilə də kütləvi insanların toplaşmasının qarşısı deyə onlar ki hər yerdə alınır və bunun qarşısı alınmayanda da yoluxma sayı artır və yenidən məhdudlaşdırıcı addımlar atmağa məcbur olurlar. E, Hacıbəyəsə ümidlə Ramazan ayı boyunca orucçu şəxslərin vaksin vurdurması orucu batil eləmir ki, bu hər kəsə maraqlı bir məsələdir. Bəli, əvvəla Ramazan ayında oruc halında vaksin vurdurması insanın peyvənd olunması e, İnsan səhhətinə də ziyan vurmur. Çünki mən həkimlə məsləhətləşmişəm. Mən özüm vaksin olunmuşam və birinci dəfə olanda, birinci doza vurulanda oruç halında idim və soruşdum ki, bu şərdlər heç bir problem yoxdu və olmadı da. Və indi də Ramazan ayına təsadüf eləyir. Bunun insan sağlamlığına da ziyanı yoxdur. Həkimlərin məsləhətinə istinadən deyirəm. Eyni zamanda orucu da pozmur. Yəni insan oruç halında iynələrdən, vaksinlərdən istifadə edə bilər. Dərman qəbul edə bilməz. Də də dərman qəbul edirsə, üzrlü səbəbdən təbii ki, edə lər amma o zaman oruc pozulur. Sonradan qəza orucu tutdurur. Amma vaksinlərdən istifadə etmək orucu pozmur. Orucun pozulmasına gətirib çıxarmır və insanın sağlamlığına da zərər vurmur. Yəni oruç halında insanlar rahat şəkildə vaksindən istifadə edə bilərlər. Hı -hı. E, ümumiyyətlə biz bilirik ki, Ramazan ayında bəyənilən məqamlardan, əməllərdən biri də fitrə zəkatı verməkdir. Məscidlərinin hamısı demək olar ki, bağlıdır. Bax, hansı formada həyata keçirməlidirlər bunu hesablaş. Fitrə zəkatını insanlar e, yaxın ətrafda olan yoxsul insanlara özləri ödəyə bilər. Məscidlər əslində bunun ödənməsi vacib də deyildi. Sadəcə məscidlərdə müəyyən icmalar o vəsaiti toplayıb yoxsul insanlara siyahı üzrə e, təqdim edirdilər. Amma hər bir insanın fitrə zəkatını öz də deyə bilər. Hı -hı. Yaxında qonşuda, qohumda yoxsul insanlar varsa, fitrə zəkatını birbaşa özlərinə verə bilərlər. Heç vacib deyil onun adına fitrə zəkatı qoysunlar. Ərzaq köməyi də bilərlər. Ümumiyyətlə pandemiya dövründə bunu da qeyd etdim ki, kütləvi iftar mərasimləri keçirə bilməyən insanlar ki, təbii ki, keçirmə imkanı hə. yoxdur, həmin vəsaitlə yardım aksiyalarına yönəldə bilər. Keçən il dini icmalar yüzlərlə insana yardım etdi Ramazan ayı boyunca. Hər gün deyə olurlar ki, bizim özümüz də yardım aksiyaları keçirirdik və insanlar iftara verəcəyi vəsaiti yönəldirdilər bizə bizim ictimaiyə və biz də o ərzaq alıb hər bir ailələrə, az təminatlı ailələrə onu çatdırırdıq. Mən də tövsiyə edərdim ki, bu il də Ramazan ayında bu xeyirxah əməlləri insanlar etsinlər və fitrə zəkatını da özləri tanıdıqları yoxsul, az təminatlı insanlara verə bilərlər. Təşəkkür edirik. Çox sağ olun ki, studiyamıza gəldiniz. Buyurun, Su suallarımıza cavablandırdınız. Təşəkkür edirik. Biz qarşıdan gələn Ramazan bayramı ilə bağlı sual doğuran məqamlara aydınlıq gətirməyə çalışdıq. Studiyamızın qonağı isə ilahiyatçı Hacı Şahin Həsənlidir. Sağ olun.